Şəpaqalizm odabr xəstəliyində məhər adam boynunu almir. Rəhmətli nənəm həmişə deyirdi ki, ay bala, qıtıq deyil, niyə bu qədər alırsan? O suala heç özüm özümə cavablandıra bilmirəm. Kosmetik vasitələri dəhşət çox sevirəm, həm almaq, həm də ki, istifadə etmək. Asobinə endirim zamanı özünü вообще idarə edə bilmirəm. Bu qədər pomada lazım olmadığını özüm də başa düşürəm, amma dəyana bilmirəm və bu alış-verişlər məni xoşbəxt edir. Mənim psixoloqumun hipotezinə görə uşaqlıq vaxtı mənə nəsə çatmayıb. Amma əslində sevgi dolu bir ailədə böyümüşəm. İzleyicilərin hipotezinə görə pulum dəhşət çoxdu, uşaq ailə yoxdu, xərcləməyə yer də yoxdu. Amma mən isə günahlarını hamısını YouTube bloqerlərin çinlərini atmaq istəyirəm. Uşaqlıqdan onlara baxıram və o vaxt xəyal qururdum ki, mən də böyüyəcəm, mən də alacağam. Amamam isə lubov mənim həvəsimdə məni həmişə dəstəkləyirdi. 12 yaşında mamaya deyəndə ki, mən ten palet istəyirəm, amma dedi ki, no problem.